İndi üçüncü doza necə? Zəruridirmi, məcburidirmi, könüllüdürmü? Əslində könüllüdür. Yəni bu nəyə görə lazımdır? Heç kimi sıxmaq üçün deyil, incitmək üçün deyil. Biz bilirik ki, cəmiyyətdə yaşayırıq və bir-birimizə zərər verməməliyik. Vaksinasiya da əslində məqsəd budur. Yəni insan tamam özünü düşünməyə bilər. Bəzilər deyir mən istəmirəm, mən yoluxsam da vecimə deyil və s. Amma yoluxan insanın yoluxdurduğu insanlar var deyə və yoluxdurduqların immun sistemini bilmirik. Onlarda ağırlaşma və ya ölüm olacaqmı bilmirik. Bunların nəzərə alınanda və düşünəndə ki, insan digər insanlar da düşünməlidir, çünki cəmiyyətdə yaşayır. Bəli, bu qaydalar çox haqlı qaydalardır. Belə bir məqam oldu ki, 12 yaşda. Məsələn, evlada gələndə mən artıq düşünməyə başlayıram. Ona görə sizə bu sualı ünvanını deyirəm ki, öncə dedilər ki, bunların uşaqlara göstərişi yoxdur, çünki 18 yaşdan yuxarıdır. Araşdırma nəticəsi olmadığına görə, yəni risk almamaq üçün. O zaman belə deyirdik, deyil mi? İndi 12 yaşdan uşaqlara yenə eyni vura bilirik. Nə dəyişdi ki, nə baş verdi ki? Bəzi ölkələrdə araşdırmalar aparıldı, yəni vurulmağa başladı 12 yaşdan uşaqlara. Belə deyək də, necə ki biz bir çox vaksinləri körpəlikdən uşaqlara vururuq. Məqsədimiz nədir ki, ölümcül ağırlaşmalardan və ölümcül xəstəliklərdən qorumaq. Hətta doğuşdan bir neçə saat sonra artıq peyvəndlər başlayır. Yəni, uşaqlarımızı biz bu cür xəstəliklərdən qorumaq üçün vaksin vurduruq. Təbii ki, vurduranda temperaturu da yüksəlməsini görürdük, ağrı da olurdu və hər bir dərman maddəsinin, hər bir preparatın, hər vaksinin, hər birinin yan təsirləri və yaxud da çox az ehtimal olunan ağırlaşmaları ola bilər. Bunlardan heç kim sığortalanmayıb. Siz valideynsiniz mi özünüz? Bəli, valideynim. Allah saxlasın, neçə yaşında? 10 yaşında oğlum var. 10 yaşında. Məsələn, 12 oldu, dərhal vurduracaqsınız mı? 100% vurduracaq. Çünki astmatik uşaqdır və mən o riski almaq istəmərəm. Onlara olar mı ki, bəziləri əks göstəriş var, astmatiklər vura bilərmi? Olar, əksinə. Bizdə çox insan düşünür ki, xronik xəstəlikləri olanlar əks göstərişdir, tam əksinə. Bu xəstələr xəstəliyə yoluxarkən daha ağır keçirə bilərlər deyə onlar öncəlikli vaksinasiya olunmalıdır. Yaxşı, evladınız üçün ki, niyə mən belə sual verirəm? Tamaşaçı, yəni bir ananın evladına edə biləcəyinə güvənə bilər sadəcə. Vaksinlər var, biz seçməliyik. Sinovaka əgər ən yüngülü deyiriksə, Pfizerə ağır qismində baxırıqsa, evlad üçün hansını seçməliyik? Mən Pfizer seçərdim. Pfizer çünki nisbətən immun sistem daha çox olacaq deyə düşünərək.